salam, hamını salamlayıram. Gənclər və İdman Naziri Fərid Qayıbov işə piyada getməsi ilə bağlı video paylaşıb. Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin çağırışına qoşulduğunu deyən Nazir, ictimai nəqliyyatdan istifadə etdiyini və ya piyada getdiyini bildirib. O, hər kəsi bu təşəbbüsə qoşulmağa çağırıb. Bu, sağlam həyat tərzini və ətraf mühitin olması üçün çox faydalı bir təşəbbüsdür və hamını bu təşəbbüsə Nazirin bu çağırışı sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Bəzi izləyicilər işlə ev arasındakı məsafənin uzaq olduğunu, saatlarla tıxacda qaldıqlarını deyərək çağırışa tənqidə yanaşıblar. Amma istənilən halda Fərid Qayıbovun bu təşəbbüsü təqdirə layiqdir. Məmurların şəxsi avtomobildən istifadə etməməsi, işə piyada getməsi Azərbaycanda qeyri-adi görünsə də, beynəlxalq təcrübədə bu normal qarşılanır. Kanadanın baş naziri Justin Trudeau, Britaniyanın keçmiş baş nazirləri David Cameron, Boris Johnsonun metro ilə, velosipedlə ya da piyada işə getdikləri ilə bağlı görüntüləri yəqin ki, çoxlar izləyib. İstənilən halda Fərid Qayıbov və digər məmurların belə paylaşımları həm əhalini ictimai nəqliyyatdan istifadəyə sağlam həyat tərzinə, həm də müvafiq qurumları ictimai nəqliyyatı daha da təkmilləşdirməyə sövq edir. Çağırışına qoşuluruq və işə ictimai nəqliyyatla piyada gedirik.